Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Gün asan, uğurlu ve məhsuldar olacak. Uzun müddətdir təxirə saldığınız işlerden başlamağa değer. Onların öhdəsindən tez gelebileceksiniz, can attığınız hədəfə nail olacaksınız. Yeni tanışların kömək təklif etməsi mümkündür. İmtina etməyin, ümumi bir iş dostluq etməyə kömək edəcək. Ailədə xoş hadisələr, həmçinin əziz tutduğunuz münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Bəzi qoçlar hisslərini nizamlayan mühüm qərarlar qəbul edə və həyatlarında nəyisə dəyişməyə başlayacaqlar. İntuisiyanıza etibar edin, onun məsləhətləri faydalı olacaq. Buğa. Bugün həmişəkindən daha çox hamının diqqətini özünüzə cəlb edəcəksiniz. Və bu çox faydalı olacaq. Bu, həmfikir insanlar tapmağa, uzun müddət sizə rəğbət bəsləyənlərdə xoş təsirat yaratmağa imkan verəcək. Romantik davamını alacaq tanışlıqlar istisna deyil. Yeni əlaqələr sürətlə inkişaf edəcək. Həddindən artıq işləməməyə və stresli vəziyyətlərdən qaçmağa çalışın. Bu, xüsusilə günorta saatlarında vacibdir, çünki siz həmişəkindən daha həssas olacaqsınız. Ətrafda hər şeyi tənqid etməyə və istənilən məqamda xoşa gəlməz ifadələr işlətməyə öyrəşmiş insanlardan uzaq durmağa dəyər. Əkizlər. Çox iş görülməli olacaq və bugün siz bütün işləri maraqla və həvəslə görəcəksiniz. Yaxınlıqda kömək etməyə hazır insanlar olacaq. Ancaq ən vacib məsələlərdə özünüz qərar verməlisiniz. İntuisiyanız səhvlərdən qaçmağa kömək edəcək. Fantaziya, ixtiraçılıq, təcrübə və yeni şeyləri sınamaq istəyi tələb olunan sahələrdə nəzərə çarpan uğurlara nail olacaqsınız. Çoxdandır görmədiyiniz insanlarla ünsiyyətdə olmaq xoş olacaq. Söhbət üçün çox maraqlı mövzular olacaq, fikir ayrılığı və mübahisələr üçün heç bir səbəb olmayacaq. Hərçəng. Qətiyyətlə hərəkət edin və uğur qazanacaqsınız. İşgüzar və şəxsi münasibətlərdə təşəbbüsü ələ almaq üçün yaxşı gündür. Uzun müddətdir başlamağa cəsarət etmədiyiniz bir işə başvura bilərsiniz. Ulduzlar sizin tərəfinizdə olacaq və istədiyiniz nəticəni əldə etmək gözlədiyinizdən daha asan olacaq. Qətiyyət nümayiş etdirərək demək olar ki, qeyri-mümkün görünən hədəfə nail olacaqsınız. Ancaq unutmayın ki, bəzən istirahət etmək lazımdır. Günün ikinci yarısında qayğılardan qaçmaq, əla əhatədə yaxşı vaxt keçirmək şansınız olacaq. Şir. Günün ilk yarısı kifayət qədər gərgin olacaq. Çox güman ki, bu zaman eyni anda bir neçə işi görməli, gözlənilməz problemləri həll etməli, yaxınlarınıza kömək etməlisiniz. Bəlkə də bəzi planlarınızın həyata keçirilməsi bir müddət təxirə salınmalı olacaq, ancaq bu barədə narahat olmayacaqsınız. Günün ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Yeni tanışlarla asanlıqla anlaşa, küsülü olduğunuz insanlarla barışa bilərsiniz. Sevdiyiniz insanı sevindirmək, sizin üçün əziz olanları xoş mənada təəccübləndirmək mümkün olacaq. Qız. Xırda şeylərə görə həmişəkindən daha çox narahat olacaqsınız, amma ümumiyyətlə gün olduqca yaxşı keçəcək. Daha əvvəl başlanmış işləri tamamlamaq, eləcə də təşkilati məsələləri həll etmək üçün uyğundur. Yenilik etmək lazım olan yerdə çətinliklər yarana bilər. Köhnə tanışların məsləhətlərinə qulaq asın, nə edəcəyinizi mütləq sizə deyəcəklər. Yeni bir işə başlamazdan əvvəl güclü tərəflərinizi obyektiv qiymətləndirməyə çalışın, yardım üçün kimə müraciət edə biləcəyinizi düşünün. Çox güman ki, dəstəyə ehtiyacınız olacaq. Videonun devamı ikinci hissededir. Videonu beğenmeyi, kanala abone olmağı unutmayın. İzlediğiniz için teşekkürler.